soul. Get up, get yourself together. Akşamınız hayırlı olsun dostlar. Necesiz? Süpersiz. İnanıram ki yaxşısız. Əval rüya hissettiğim kadar əladı yaxşıdır. İnşallah ki belə də sonra kimi devam edəcəyik. Çünkü bugün çok möhtəşəm bir konsert programı hazırlamışıq. Buna emin olabilirsiniz. Ama ilk önce qonaqlarımızı salamlayıram. Hoş gelmişsiniz. Her defa olduğu kimi bizim çok güzel ve pozitif qonaqlarımız gəlir. Ve onlardan birini xüsusilə qeyd eləmək istəyirəm. Çünkü çok sevdiğimiz, illərdir tanıdığımız bir Ataş dostumuz var. Prodüser Ataş, yəqin tanıyırsınız. Onun bugün ad günündür. Gən gürültü alqışlarla təbrik edin Ataşı. Ataş, təbrik edirik. Ataş, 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 Ataş. Ataş neçə olur yaş? 70 var? 72. Ay maşallah, ay maşallah. Təbrik edirik Ataş. Təbrik edirik. İnşallah uğurlan, bundan da çok olsun, bundan da bol olsun. Təbrik edirik. Bir dənə də Ataşı gürültü alqışlaya zəhmət olmasa. Süpersiz. Hə dostlar, əhval-ruhiyyə yaxşıdır. Hər şey yerindəcə başlaya bilərik. Amma ilk öncə sponsorlarımız var. Onlara öz təşəkkürümü bildirmək istəyirəm. Və ilk olaraq Full Energy sponsorluğumuza təşəkkürümüzü bildiririk. Əyləncəni yüksəltmək üçün, yeni hədəflərə çatmaq üçün, özündə yeni gücləri kəşf etmək üçün, yeni hədəflər üçün yenilənmək vaxtıdır. Və Full sizə yenilənmiş Full təqdim edir. Bax, gördüyünüz kimi yenilənmiş Full var. Və ilk gündən bizə dəstək olan Full'u alqışlayaq zəhmət olmasa və təşəkkürlər ki, bizə ilk gündən dəstəkdir. Hə dostlar, hər şey hazırdır və başlaya bilərik və ilk rezidentimizi istəyirəm gürültü alqışlarla belə qarşılayasınız. Qarşılayın, Qalib Musayev stand-up bak üzərəsində. Salmasılıqdır. Nə tərsiz? Nə var, nə yox? Bəli, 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 bəli. Ona layiqəm zaten. Yoxlayacaq. Dostlar, əvvəldə biraz tanış oluruq biz həmişə insanlardan ki, aramızda bu sərhəd içsin, bir-birimizi daha yaxşı tanıyaq. Ona görə narahat olmayın, kimdənsə ad soruşsam, yəni heç bir pis niyyət yoxdur. Əslində, həyat yoldaşımın ən sevmədiyi hissəsidir bu çıxışlarımın. Sizin adınızı öyrənə bilərəm zəhmət olmasa? Vəfa xanım, xoş gəlmişsiniz. Vəfa xanımı alqışlayaq bir dənə zəhmət olmasa. Vəfa xanım, bu alqışlara layiqdir, bəli. Vəfa xanım, nə ilə məşğulsunuz, harada çalışırsınız? Manikür, manikür. Neçə eləyirsiniz manikürü, Vəfa xanım? Qiymət soruşanda niyə hamı gülür bizdə? Manikürün qiymətidir, qardaş, səbirli olaq bir dənə. Neçədir manikürdür oradan? Normalinin belə samballı manikür, murskoy, yox, yox. Ümumiyyətlə, manikür. 50 manata, murskoy manikür ölçüsü. Doğrudan kişilər var bizdə manikürə gələn. Nə qarırlar şimdi, niyə eləyirlər? Hə? Hə? Gəlirlər, Azərbaycanlı uşaqlar manikür, təmizlikdir. Mənim dırnağıma nə qədər maya lazımdır? Nə qədər pul bıraxmalıyam bura? 100 kimsə oradan gördü. Nə gördünüz ki? Elə mazutdan çıxıb gəlmişəm, o 100-dür, minimum 100-lük. Ora təzə dırnaq lazımdır, noldan. Bəs xanımların... Bəs xanımların dırnağın qiyməti neçədir? İndi biləcəyik, bax söhbətə bax bir dənə, neçədir? 100-150, siz gedirsiniz onun yanına, ona görə bilirsiniz qiyməti. Doğrudan 150-dir, yoxsa rəfiqənizə 150-dir? Belə 200-dür, hə? Siz də manikür... Ha, bu stol bir dənə manikürün stoldur. Gözəl, gözəl. Siz də manikürlə məşğulsunuz. Yox, siz nəyinlə məşğulsunuz? Siz klientsiniz, gətiriblər bura ki... Zdaç yoxdur, gedək sən stand-up aparıq. Belə alınıb. Sizin adınızı öyrənə bilərəm? Sevinç xanım, sizin dırnaqlarınıza baxa bilərəm? Sizə... Pajalısı sizə kim eləyib onu? Özünüz eləmişsiniz. Özünüz özünüzə də qiyməti 150 eləyirsiniz. Yoxsa yoldaşınız verir onun pulunu. Manikürdür da, verməlisən də variant. Bəli. Dvaynoy? Dvaynoy price. Özünüz özünüzə. Çox gözəl. Bəs siz nə adınızı öyrənə bilərəm? Mələk xanım. Mələk xanım. Çox bir mələk. Mən mələyəm. Siz nə ilə məşğulsunuz Mələk xanım? Bəli? Kipri. Ala bunlar kruqdur da mən deyirəm. Allahın olsun Kipri dedi. Yəni bilirdim Kipri olacaq. Siz rəqibsiz 100%. Necə olub siz orada? Klientlər arasında dava olmur? Yaxşı Kipri neçədir? Hara qaçırsınız? Ya? Nə? Gəlir yora indi, səbir olun. Neçə eləyirsiniz Kipriyi? 50 manatdan başlayır və uzunluğuna asıldı. Yoxsa nədən başlayır, nədir? O həmişə bizə 50 manatdan başlayır 10 minə kimi. Hansı diapazondur? 100 manata kimi. O nədən asılı olur? 3D, 3D. Kinoteatrda da işləyirsiniz. Yaxşı.
Bu kifriye de muskoyu olur, gelir kakaşlar. Ya gelmirler. Yani gelsem ilk olabilir ama başka oğlanlar gelir. Esas gelirler. Allah pazar versin sizin masaya. Ümid edirəm ki buradan minimum 5-6 tane klientle çıkabileceği. Sizden tanış olabilir miyiz zahmet olmasa? Bu güzel danışan Gülen Hanım. Ora bakmayın sizden de beli. Nicar Hanım, Nicar. Böyle çöndü de niye? Nicar Hanım siz neyle meşgulsuz? Siz Nicar Hanım? Bir dakika hanımlar. Sizin adınızı soruştum. Siz niye onun adını dediniz ki? Özü. Yok, siz bir dakika yalnız. Sizin adınız nedir? Davad, ben adımı soruştu. Yok, benim adımı soruştu. Ben o da öyle ama yani bana göre de hiç değmez. Yani valla. Bilesiniz. Sizin adınızı öğrenebilirim. Nur Hanım. Nur Hanım alkışlayak bir tane. Güzel. Neyle meşgulsuz Nur Hanım? Siz qonaqsız. Hamımız burada qonaq, ümumiyyətlə. Yani, burada qalan yoxdur. Burada qalan yoxdur, vallahi yoxdur. Dünyada qonağıq, bəli. Səməndər müəllim fəlsəfi cəhətdən də bunu izah elədi. Yəni, ümumiyyətlə, nə ilə məşğulsuz? Fransada yaşayırsınız. Nə ilə? Fransada yaşayırsınız. Nə ilə məşğulsuz? Fransada yaşayıram. Bu zor məşğuliyyətdir. Fransada bəs nə ilə məşğulsuz? İnşaat sektorunda. Fransanı tikirsiniz də, bildiyin. Fransa'da neçədə ev? Normalini belə, Əhmədli tərəfdə. İki otaq. Kupça, zat, hər şey yerindədir. Normalini pul qazanma olur Fransa'da? Heç bir millətçilik, irqçilik yoxdur biz tərəf onlara. Baxsınlar ha, güya mən nə səhlili, baxsınlar ha. Alqışlayaq Nur xanımı zəhmət olmasa. Hər deyəndə Fransa'dan adam gəlmir bura. Məncə biri də gəlməyəcək. Sizin adınız, siz Nicar xanımsınız. Bəli, Nicar xanım, siz nəyindən məşğulsunuz? Özəl sektor. Özəl sektor nədir? Yerli şirkətdir, bəli. Gözəli salonlarda deyə özəl sektor. Özəl sektorda yerli şirkətdə xaricilərlə əlaqə yaradırsınız. Burada mobil nömrə qoyacaq, əlaqə salın. Xaricilərlə əlaqə yaradırsınız. Ha, calaq vurursunuz da, özəl sektor nədir? Bunun qədim adı var bu sənətin bizim ölkədə, calaq. Özəl sektor da mən orada əlaqələr yaradıram. Nə ilə, misal üçün, nə kimi əlaqələr? Xarici gəlir ki, mən Bakıda toy eləmək istəyirəm. Onu təşkil edirsiniz, yox? Yoxsa ümumiyyətlə səhv tərəfə getmişəm. Heç başım çıxmır ha bundan. Səhv tərəfə getdim, ora getmərəm bir daha. Bəs nə ilə məşğulsunuz? Bir nümunə gətirə bilərsiniz, son layihəniz nə olub? Son layihəmiz nə idi bizim? O getdi yey kafeyə, o layihədə öldü, yox. Belə getdi, o layihədə öldü, yox, yox. Orada prosa aydın çıxı çağırdı, biz də getdi, o layihədə öldü. Yaxşı, bəs sizin adınızı öyrənə bilərəm? Afət xanımı da alqışlayaq. Afət xanım. Bir dənə oradan Afət, 100% hamı onu deyir. Siz nə ilə məşğulsunuz? Siz də özəldəsiniz. Gözəl. Siz deyə bilərsiniz nümunə nəsə? Nə ilə məşğulsunuz? Yəni, heç kimsə başa düşdü özəl sektoru nə deməkdir? İnsan nə ilə məşğul olur? Yəni, çörəyi nədən çıxır? Onu deyə bilərsiniz? Özəl şirkətdir. Amma çörəyi hardan çıxırsa, onu deyə o qalsın məhvir. Hə, bu özəl də öyle, o başqa şirkətdir. Mən bildim hansı şirkətlərdəndir. Siz nömrəni saxlayarsınız, xahiş edirəm. Ona da olmaz. Ona da olmaz. Nə tər pul qazanırsınız bəs siz? Burada gözəl bir xanım da əyləşib telefondan. Sizin adınızı öyrənə bilərəm? Adınızı öyrənmək olmaz. Niyə? Məhfi deyəndə ki, adam Fransadan hər şeyi danışdı. Bir dənə sizsiz, prosta işinizin adını bilmirsiniz, deyə bilmirsiniz. Məhfili odur. Yəni, məhfi bir şey yoxdur. Adınızı öyrənmək olmaz doğrudan. Niyə ki? Yaxşı, soy adınızı öyrənə bilərəm. Nəsə, Luboy ad deyə bilərsiniz, istənilən bir ad. O zaman Tural deyə bilərəm sizə. Nə tərsə müraciət eləməliyəm də, onu nəzərdə tuturam yəni. Yo, əsəbləşir adam, oradakı oğlana baxır özdə. Vso, okey, baxmırıq, vso, okey. Alqışlayaq, heç kim əsəbləşməsin. Yaxşıdır. Bu masanı tanıyıram, keçən dəfə gəlmişdi, salamatçılıqdır. Ona görə sizinlə danışmayacağım. Elə biliriz, birinci yerdə oturasınız, danışır, danışmıram. Belə, belədir də. Orada gözəl, bir dənə ayağa qalxa bilərsən, qaqaş. Bir dənə adama bax, hər bir nənənin arzusudur ki. Uşaqdakı iştaha bax, otur. Adın nədir sən? Vahid, Vahidi də alqışlayaq bir dənə. Oğlanlara həmişə alqış daha az gəlir, dəniyəsə xanımlardan. Heç... Sən nə ilə məşğulsan, Vahid? Tələbə. Tələbə, harada oxuyursan? Kipirdə. Kipirdə? Kipri görmüsən, sən bu boyda yerdir, sən ora necə sıxışmısan? Dar gəlmirsə Kipir. Ha, salamatçı. Nə ilə məşğulsan Kipirdə, nə oxuyursan? IT. IT? IT elə bildin, elə ayran zatdır. IT deyil. Fakültəni dəyişirsən, niyə?
Kəsilmisən da, yəni burada nə var ki? Kəsilib adam, alqışlayaq bir dənə. Depressiyadır. Gedib Kipr'da kəsilib. Ebio, ebio. Dəzə fakültədə oxuyarsan. Bu elə belə yüngül tanış olaq. Prosesdə yenidə söhbət edəcək. Alqışlarınızla başlayaq zəhmət olmasa. Var olun. Deməli, mənim adım Musayev Qalib. Mən stand-up'un ulduzuyam. Düzdür, bunu hər dəfə deməliyəm ki, insanlar bunu başa düşsün, yoxsa tutan olmur. Bu yaxında nəhayət ki, mənim fanatım yarandı. İlk fanatım, məni təbrik eləyə bilərsiniz. Çox sağ olun, bəli, bəli, bəli. Axır ki, çıxışlarım mamamın xoşuna gəlməyə başladı. Və buna görə, nəyəsə görə, axır vaxtlar negativ kommentlər də azalıb. Bilmirəm, bu bağlıdır bir-birinə, yox. Konkret arvat istəmirdi da stand-upçı olum. İqtisadçı olmağımı istəyirdi. Deməli, nədən danışmaq istəyirəm? Bu gün biraz sosial mövzulardan danışmaq istəyirəm. Dərinliyə getmişəm. Deməli, siqaretlə son zamanlar mübarizə aparırlar. Mən bunun tərəfdarıyam. Siqaret çox pis şeydir. Bundan mübarizə aparmaq lazımdır, amma normal. Məsəl üçün, bəzi ölkələrdə çox qəribə üsullar var. Mən keçən dəfə oxudum ki, Avstraliyada siqaretin paçkası 100 dollardır. Ona görə ki, insanlar az siqaret çəksinlər. Və onlar da bu işləyir. Amma bizdə inanmıram ki, siqaretin paçkasını 100 dollar etsən, insanlar az siqaret çəkəcək. Yəni, siqaret çəkənlərin sayı azalmayacaq. Prosta acqarına siqaret çəkənlərin sayı çoxalacaq. Yəni, nə bilim, paltarsız siqaret çəkənlərin sayı, evsiz siqaret çəkənlərin sayı, belə adamlar çoxalır. Yəni, adam seçim qarşısında olacaq ki, oğluma toy eləyim, yoxsa nəzik siqaret alım. Yəni, belə bir valını yaranacaq gecədə. İçkiyə də qarşıyam, mən artıq neçə ildir ki, içmirəm, uzun bir müddətdir. Amma əvvəl içəndə də mən həmişə tək içməyi sevirdim. Ona görə ki, kampaniya ilə içmək biraz çətin məsələdir. Yəni, hamını yığmalısan, hamının boş vaxtını tapmalısan, yer tapmalısan, yəni əməlli başlı tədbir təşkil edirsən. Təşkil səndə amma, yuxudan oyandın, ucu tədbirdəsən. Yəni, xoş gəlmişsiniz Qalib müəllim, o olur, əsl çaxır havasıdır. O boş söhbət də, yəni oturmuşsan, sərindir, nəsə, çöldə yağış yağır. Ya da günəş çıxır. Fərqi yoxdur. Yəni, sən o çaxıra uyğun havanı özün düzəldəsən ki, əlaqələndirəsən nətərsən. Çaxır varsa havanı tapasan, variantı yoxdur. Bizim evin altında bir dənə market var. O əslində Alko market olmalıdır. Yəni, o qədər araq var ki o marketdə də. Yəni, bir saniyəyə 3 dənə putulka verə bilər də. Səhə, belə bir satıcı var orada. Və orada bir dənə polkadır. Polkada deməli, araqları eyni markadır. Prosta qoyublar bir dənə 0-2. Bir dənə 0,4, 0,5, 0,7, 1 litrlik, litr yarımlıq. Elə bil, arağın doğulub böyüməsinə baxırsan da, yəni bütün həyatı arağın gözünün qabağındadır da, axırda da ölməyini görürsən, ya da özün ölürsən. Həmişə də belə mağazan qabağında 2 dənə piyan alkaş dayanır. Dayda, piyan alkaş, trezv alkaş ola bilməz axı qalib, niyə belədən? 2 dənə piyan dayda dayanır həmişə. Onlar məncə bu marketin promotorlarıdır. O duxu mağazalarında qızlar olur, iyi paylayır. Bunlar da iyi paylayır, prosta sənin icazəni almırlar da, prosta yanından keçirsən ki, bu nə idi, məzələrsən, belə iyi olar. İçki ümumiyyətlə yaxşı şey deyil, deyəcəm indi nəyə görə, bir qədər səbirli olaq zəhmət olmasa. Bəli, içki ilə mübarizədə aparırlar, bu da normaldır, amma bunu da normal eləmək lazımdır. Misal üçün, Rusiyada mən olanda başa düşdüm ki, orada içki ilə mübarizə çox qəribədir. Orada insanlar az içsin deyə, 23:00-dan sonra marketdə spirtli içki satmırlar. Və buna görə də insanlar orada daha çox içir. Mən özümdən deyə bilərəm, yəni orada olanda mən az içirdim. Amma bu qanun çıxandan sonra bu sənin üçün deadline olur. Yəni dayanırsan ki, bir dənə, yox, bir dənə sonra bağlı olacaq, bəlkə 2 dənə götürüm, yaxşı, 6 dənə, axırda 6 dənə putulka ilə gəlirsən, bəlkə də 1 dənə götürəsin, nə, yəni dəxsi nədir? Bir də bu yaxında fikir verdim ki, taksiyə minəndə çox şey sənin salamlaşmağından asılıdır. Misal üçün, siz taksiyə minib salam desəniz, bütün yolu sakitçilikdə gedəsiniz, radio zaten. Amma taksiyə minib salam əleyküm desən, nəsə sənə danışacaq da, variantı yoxdur, hansısa hekayəni eşidəsən. O gün mindim bir dənə elə taksiyə, deyirəm, salam əleyküm, qaqaş söndür ki, o gün şey minmişdi. Deyirəm, kim? Şey də, varəy beçarlar. Deyirəm, valla, çox adam uyğun gəlir də hələ ki. Şey də, o, nədir ona deyim? Ət yemir, amma adamın beynini yer. Deyirəm, vegetarian, deyir, hə, bunlar güyə, ət yemirlər. Deyir, mən ət yeməyəcəm ki, mənə görə heç bir heyvan ölməsin. Deyirəm, hə də bu yaxşı niyyətdir, adam istəmir, buna görə heyvan ölsün. Deyirəm, bu, Bakıda mənə dedi ki, vegetarian mağazası tap. Mən bu mağazan buna tapana kimi bir saat Bakıda bunu fırlattım, axırda 100 manat pul verdi mənə. Deyirəm, nə olsun? Deyirəm, mən də o 100 manatı bir dənə quzu aldım, getdim, onu kəstim, yedim də, yəni. Fakt ona görə heyvan öldü də, axırda. Var, okey. Taksidən başqa, amma daha çox qəribə şeylər metroda baş verir. Metro unikal yerdir. Siz nə vaxtsa metroda insan başı iynəmisiniz. Yəni, təsadüfən, yəni maniak deyiləm. Oxşaya bilərəm, amma yox. Təsadüfən, olur, basa-bastı, qız dayanıb qarşında.
Bir dəfə elə oldu məndə ki, nə tərs oldu qatar. Qız gəldi, mən düz sifətimə yapışdı. Mən də insanam, arada nəfəs almaq üçün bir xüsusiyyətimiz var. Bu dirəndi, mən o moment nəfəs aldım. İlk qatardan çıxdım, bir moment şampun reklamına keçdim. Da, o, hansısa Maldiv adasındaydım. Gözümü açdım ki, üzbəüz bir dənə daydayı durub, belə baxır. Da, dayda gördü bunu qıraqdan. Elə bildi ki, mən yavrunu qızın başını inədim. Da. Dayday mənə şey, funu yəni, başdı da. Yəni, kimin başı? İnsan başı. Hə? Xahiş edirəm. Baş söhbətlərini yığışdırın. Oturmuşuq. Hə, dayday mənə belə baxır. Qayıtdı belə qıza görsətdi ki, gör, nətərdir. Mən dedim ki, nə bilim, başdı da. Yəni, belə... Karaoke'ci etməyi sevən var aranızda? Alqışlayın zəhmət olmasa, karaoke'cidən varsa, gözəl, gözəl. Ən çox hansı mahnıları oxumağı sevirsiniz karaoke'də, Mələk xanım? Rus mahnıları. Yaxşı oxuyursunuz? Onda əsl karaoke'li adamsınız. Yəni orada yaxşı oxumaq lazım deyil. Karaoke'də çox qəribə adamlar var. Misal üçün, o adamlar olur, mahnını sifariş eləyir. İki mahnı var hələ bu mahnısına. Oturub təkrar eləyir mahnını, məşq eləyir. Sən nəyi məşq eləyirsən, yeki oğlansan. Sonra o adamlar olur, müftə oxuyanlar. Pul verib mahnını sifariş eləmsən, oxursan uzaqdan səhv belə eləyir. Duet. Deyirsən, nə duet? Bu nə namiqa cümvanlasıdır. Sonra bir də karaoke'də qızlar, misal üçün, zordur. Qızlar karaoke'də sərbəst olurlar. Rahat olurlar, əylənirlər, oxuyurlar. Oğlanlar belədir. Prosta baxmağa gəliblər ki, başqaları nə tərəf. Dostum var, bir dəvə deyirəm ki, gəl oxuyaq da, gəlmiş yox. Alı yox, yox. Deyirəm, oxuyaq da, məsələn, sözlərini bilmirəm. Deyirəm, karaoke'nin elə fişkası ondadır ki, sözlər yazılır, oxuyursan da onu. Sözlərini bilmirəm nədir, bu nə ədəbiyyat vanlasıdır. Mən 5 ildir ki, stand-up'la məşğulam. Düzdür, ondan başqa mənim həyatda hobbim də var. Normal adamlar ona iş deyir. Mən bir dənə bankda çalışıram, dəstək xidmətində, dəstəyə bax, bir dənə bankın dəstək xidmətində çalışıram, adını deməyəcəm, ona görə ki, ölkənin ən progresiv və mobil bankın heç bir reklama ehtiyacı yoxdur. Amma yaxşı yerdə, hər şeydən razıyam, orada bir dənə çətinlik bizdə fasiləyə çıxmaqdır, yəni 9 saatlik iş rejimi, arada perikura istəyirsən də. Və hamını növbə ilə bıraxırlar, bu da adətən necə baş verir? Starşi var, Smenin böyük, Uqadir deyir ki, tam, Xali çıx, Xali çıxır siqəyə çəkməyə. Hamında 7 dəqiqəlik bıraxırlar. O gün işdə oturmuşuq, qayıtlar ki, qalib çıx, 10 dəqiqəlik. Dedim, oba, qəşək, çıxmışam, düşmüşəm, siqəyə çəkirəm, hamı da baxır, niyə qalib 10 dəqiqə? Mənim də bu sual, yəni didir də ki, nəyə görə? Bu sualın cavabını tapdım, necə yəni nəyə görə ya? Hamıdan yaxşı işləyirsən, hamıdan məsuliyyətlisən, brat, hamıdan çox buna layiqsən, ona görə hamıya 7 dəqiqə, sənə 10 dəqiqə, belə. Siqəyəti söndürdüm, girdim, yadıma düşdü ki, uşaqlar səhər çatda yazmışlar ki, lift işləmir. İndi... Bizim kabinetdə 5-ci mərtəbədədir. Pləkanla qalxıram, 3-cü mərtəbədə mən başa düşdüm niyə hamını 7 dəqiqə, məni 10 dəqiqəlik bıraxdılar. Yəni, o starşı yavını baxıb ki, bu 7 dəqiqəyə gələsi də ölü, bu qalxanmayacaq, variantı yoxdur. 10 dəqiqə, qalib 10 dəqiqə. Amma sübut elədim ki, o səhvdə 11 dəqiqəyə qalxdım oranı, kişi kimi, variantı yoxdur. Bir də arzular haqqında danışmaq istəyirəm. Mənim, sizin, misal üçün, ən böyük arzunuz nədir həyatda? Ferrari'ye bak oradan yanında. Siz dediniz Ferrari. Ferrari imina. Niye imina Ferrari? Hoşunuz gelir Ferrari'den. Yanındaki dağ sakal biraz özün yığdı. Ferrari neydi o? Ferrari öyle bir... Ferrari biraz o da öyle. Kalan alım. Ferrari eleme. yaxşı, sizin en büyük arzunuz nedir hayatta? Fransa'dan köçmek. Niye de? En büyük arzunuz nedir? Fransa'dan köçmek. Gözler. Mən bir-iki yerdə bunu soruşmuşam, bir dəfə elə bir yerə düşmüşdüm ki, niyəsə dünyanın ən yaxşı insanları yığışmışdı. Yəni, zarafata gəyirəm, deyirəm kimin nərsu var, biri qayıtdı ki, dünyadakı bütün insanlar tox olsun, biridir ki, uşaqlar xəstələnməsin. Yəni, adam ondan sonra utanır da demək ki, mənim də arzum PlayStation-dir. Sən nə adamsan da başlayın. Yo, mən ən böyük arzum odur ki, mənim 1 milyon dollarım olsun. Nə az, nə çox. Hesablamışam qəpiyinə kimi. 1 milyon. Onu bilirəm, nə edəcəm. Mamaya bir dənə bağ evi. Qardaşıma bir dənə 3 otaqlı ev, özümə də 1 kilo keşiyo. Variantı yox da. O... keşiyo. Çox bahadır da, o nə qiymət. Özü də fikirləşmişəm, əgər pul bəs eləməsə, eybi yox. Qardaşım 2 otaqlıda da qala bilər, problem deyil. İstəyirəm çoxlu pulum olsun və çoxlu səyahət eləyə bilim. Həyat yoldaşım da bunu istəyir, pastaya namyoklar atır. Qalib, sən bilirsən ki, bizdə qış olanda Avstraliyada plus 30-dur. Əzizim, sən bilirsən ki, Avstraliyada plus 30 olanda mən 500 manat maaş alıram hələ də. Yəni, heç nə dəyişilməyib. Bu nə nam yoxdur. Bir də hələ varlı adamlarda şey var. Özündən başqa evdəkiləri də, valideynləri də istirahətə göndərmək dənizə. Evdəkiləri dənizə göndərdim. Mən həyat yoldaşım da bunu eləyir. Düzdə, həyat yoldaşımın pulu yoxdur.
Amma bəxti gətirib valideynləri hövsanda qalır. Prosta altı bazar zəng gəlir ki, gedin dənizə. Evdəkiləri göndərdim dənizə. Belə partladır da. Var olun. Və sonda dostlar, bir dənə belə fikir. Nəyə görə yığışmışıq burada diyor. Əslində hər bir arzu reallaşa bilər. Bunun üçün sadəcə olaraq ona inanmaq lazımdır. Misal üçün mən 14 il qabaq yumurla məşğul olmağa başlamışam Mingəçevirdə. Və o vaxt mənə kimsə yaxınlaşıb, Qalib, sən Azərbaycanın ən məşhur stand-up şousunun rezidenti olasan, sən hər həftə Xəzər TV-də çıxış edəsən, sən hər çıxışında Jose Bernardo səni təqdim edəcək desəydi, mən 100% deyərdim ki, Jose Bernardo kimdir, məzələnsin. Məndən bu günlük bu qədər dostlar, çox sağ olun, Jose! Alqışa zəhmət olmasa, Qalib Usayev dostlar! Təşəkkürlər, təşəkkürlər. Əhval Rüya bizə örgəndi, necədir Əhval Rüya, yaxşıdır? Alqışlarla bildirin. Yavaş, yavaş, yaxşılaşır. Dostlar, sizə yeni partnerimiz haqqında məlumat vermişdim. Bir daha o məlumatları bildirmək istəyirəm. Belə ki, Azərbaycanda ilk dəfə Rio kokteyl içkiləri dünya şöhrətli ənəvi kokteyl dallarını siz üçün daha el çatan ediblər. Artıq 330 millik şüşəqablaşdırılmada siz Express Martini, Long Island, Cosmopolitan, Mojito və Gin Tonic kimi dünyaca məşhur alkoqollu kokteyllərin rahatlıqla dadına baxa biləcəksiniz. Rio kokteyllərin alkoqol faizi 5%-dir. Bu isə sizə yüngül meyxoşluq bəxş edəcək. Əsl əyləncənin dadını hiss etmək istəyirsinizsə, mütləq və mütləq Rio kokteyllərinin dadına baxın. Alqışlayaq zəhmət olmasa Rio kokteyllərini və çox sağ olsunlar ki, bizə dəstək idilər. Və dostlar, növbəti rezidentimizi istəyirəm yaxşı-yaxşı gürültülü alqışlarla qarşılayaq. Səmimi rezidentimizi qarşılayın. Alim Cəfər gəlir, sən də papula eləsində. Salamlayıram hər kəsi, bu gün xanımlar çoxluq təşkil edirlər. Xanımların dilində olan frazalar mənə maraqlı gəlir. Yəqin ki, şahid olarsınız, o bir xanıma mini geyinməyi məsləhət görür, padrqası. Ay, yox, məzahir dünyanı dağıdar. Təsəvvürsə, dünya dağılıbdır, deyirlər, niyə dağıldı? Heç də məzahirin arvadı mini geyinirdi. Bütün dünyanı dağıdır. Bu necə bu frazalara gəlib çıxır yəni? Deməli, mən bura Rubaşka Ceynəsi idim. Evdə axtardım, tapa bilmədim onu. Həqiqətən elə bir ki, yoxa çıxıbdır. Səbəbini tapdım, niyə belə oldu? Mən Sırağacın toya getmişəm. Bizə də var axı, toya gedəndə evi elə dağıdırıq ki, elə bir o evə qayıtmayacaq. Corabın etiketi evin ortasında, ütü belə qalır, sarıçkalar divanın üstündə. A, gedib lülə kebab yiyib gələsən də bu nə panikadır? Yəni lülə kebab nə mataq bir şey oldu ki, ona görə qaçır, hamı qaçır, Şallıq sarayına qaçır. Hə, bu aralar toylar çoxdur, çox toya gedirəm. Yəni, toya qurşanmışam bir növ, oturmuşam toya. Bir şey atmaq istəyirəm yavaş-yavaş. Necə? Hə, sağ olsun, bəd xəbər verən bir dostumuz var burada. Taksiya minirsən, bax, qardaş dedi, yadıma düşdü. Oturursan təzə taksiya, o qutqan belə köynəyin arxasını belə çıxartmağa macal tapmamış taksi şoförü. Bacı oğlu, hər yeri bağlayacaqlar, hə, bir dayanın, nə olubdur? Elə bir istəyirlər, yox, qara xəbər çatdırsınlar. Bir məraqlılar ona qarşı. Toya getməyin bir plusları var ki, gedirik orada, rahat oluruq. Yemək, içmək, nə bilim, mahnı, vağzalı. Bir adam problemlərdən arınırsan da bir 4-5 saat. Siz də rahat olun. Yəni, bir dənə söz deyim sizə, xırda problemlər sizi narahat edirsə, bir dənə əlaç var, özünüzə daha böyük problem tapın. Çox ləzzətlidir. Məsəl üçün, siz indi gülməsəz mənim vecimə deyil. Çünki mənim evdə xaladiyinikim qırılıb. Yəni, heç vecimə deyil. Əslində, xaladiyinikin işləməməyi də vecimə deyil. Çünki boşdur. Dərinə getsək, heç boş olmağı da vecimə deyil. Çünki o boş xaladiyinikə görə ayda 150 manat kredit ödəyirəm. Belə-belə apara bilərsiniz belə. Aparsız rahat olur. Dərsən, o başda siz kredit ödəyirsiniz. Yaman belə sıxıb. Yox, cibində çək olan adamı güldürmək olmaz. Bir dəvə mənim iş yoldaşım nə dedim gülmədi. Cibindən zajqaka götürməyə getdim. Baxdım ki, cibində ipotekanı təzə ödəyib gəlib. 1600 manatlıq çək var. Dedim, Allah evini tiksin, sən bu çəkdən güləmi bilərsən sən? Bütün emosiyaları yığışdırıb qoyub cibinə, bax belə zənə, çəkdədir. Ona görə də mən bir şeyi sezmişəm ki, zalda varlı adam olanda çox sevinirəm mən. Çünki imkanlı adamları güldürmək çox asan olur. Çünki onlar
nə deyirlər, cəmaat gülür. Çünki pulları çoxdur. Bir müddətdən sonra onlar nəyin gülməli, nəyin gülməli olmadığını belə unudurlar. Varı ilə kasıbın anekdot danışmaqları da fərqli olur. Məsəl üçün, varı anekdot danışsın, 50 dənə yerdə çaşsın, qıraqdan remont eləyəcəklər. Deyir ki, çakal meşədən gedirdi, məlim, çakal deyildi, canavar idi. Heç nə, Allah köməyim olsun. Canavar meşədən gedir, 50 yerdə remont eləyirlər ki, müdürün anekdotuna gülünsün, da adam pul verir. Kasıb bir yerdə çaşdı, beli qırıldı. Onsa kasıbsan, sən zulümlən qulaq asırıq. Heç olmaya çaşma da, qardaşım sən. Çaşma ki, sən qulaq asa bilək biz. Və kasıblara aid atalar sözləri, kasıblıq üzrə fəlsəfə doktoruyam, mən burada elə danışıram. Kasıblara aid atalar sözlərində bir məntiqi uyğunsuzluq var. Deyir, eşşəyə min ata çatınca. O nə atdır ki, mən onu eşşəklə çatıram. Ya bu at dayanıbdır, ya da çox düşüyü atdır da, yəni bu eşşək buna çatıb elə keçə də bilər yəni. Lütfi eşşəkdə qalın siz. Eşşəkdə, eşşəyə minin daha yaxşı eşşəyə çatınca, bax belə remont eləyək, belə bir fikirləşin. Və kasıbçılıqdan danışdıq dostlar, mən həmişə bir dənə adamı boğmaq istəyirəm. Kimdir o? İlk dəfə odu tapan adam oldu və o daş dövründə. Oturmuşduq da yəni, nəyə ehtiyac var idi geri odu tapmağa? Tapıblar, odu tapıblar. Məncə dünya iftidai cəma quruluşundan bu tərəfə arxaya gəlib, inkişaf eləməyib. Niyə? Çünki bizə ki, o uşaq vaxtı qədim dünya kitablarında deyirdilər ki, qədim insanlar hər gün əti odun üstündə qızdırıb, pişirib, yeyirmişlər. Yəni, kebab çəkilmişlər. İndi hər gün kebab yemək olur. Görsə, hamı kasıblar. Qadar zalimir siz. Çıxanda hamımızdan belə görüşərəm yəni. Arada bir WhatsApp qrupu yaradaq, kasıbların qrupu. Bir gedək, gələk, rahat ad günlərində zatlarda. Odu tapıblar, hər şey zordur. O dövrdə ən asan tapılan, ən çətin tapılan şey oduydu. Ən asan tapılan şey ət idi. Hər yer mamutdu, heyvandı, cüyürdü, ceylandı. İndi ən asan tapılan şey oddu. Kimə yaxınlaşsan, zajqaqı verəcək. Amma kimə deyəsən ki, qaqa, ətindən olar bir dənə belə. Və yer gedə, 15 manat alıram. Adamı öldürərlər, yəni. Və döndü, kapitalizm gəldi. Bax, duxovkaların üzərində xanımlar məni daha yaxşı başa düşər. O duxovkaların üstündə hansı yeməyi, hansı dərəcədə bişirəcəyimizi yazırlar, amma onu nə ilə alacağımızı yazmırlar. Budur kapitalizm əslində. Kasıbdır, bu onu alqışladı. İndi daha cəmiyyət elə yerə salıb, hər şey istehsal eləyirlər. O pişiyin belə dırnağını çeyləyənlə kimi, pişiyin darağına kimi, pişiyin hər şeyini satırlar. Hər şey satış üçündür. Hətta bir dənə proqram çıxıbdır, bu köhnə şəkillər olur, ağ-qara şəkillər. Onları rəhliyir, restorasiya eləyir, təzə şəkil eləyir. Belə bir proqram çıxıb. Mən də bir dənə ailəvi şəkilimizi götürdüm, rəhlədim. Kaş rəhləməyərdim. Bütün piksellər çıxdı, bütün rəhlər necə kasıb olduğumuzu bildim həmin dövrdə. Yəni, lazım idi səhəb. Elə bir 2 dollar ödədim, kasıb olduğumu öyrəndim. Ya Allah, yaxşı, sağ ol. Əslində, o şəkillər ağ-qara olanda daha yaxşıdır. O nostalgidir, o şəkillərin ötürdüyü bir xatirələr var. Şair kimi danışır, burada stand-up eləmək. Aram bölgəsindən, Aram bölgəsindən şair gec-gec çıxır. Fikir vermişsiniz. Çünki Aram bölgəsindən şair gec-gec çıxır, amma dağlıq bölgədə, məsəl üçün, bizim çox şairimiz var. Çünki çıxırlar dağlıq bölgədə, baxır dağlar, dərələr, oradan ceyran qaçır, buradan cüyürməliyir, aha yazır. Aram bölgəsində çıxır balkona şiir yazmağa, dili peşman eləyir, qayıdır girir içəri. Bu, xanım yazışdın, qutarsın, görək, yaxşı söz deyəcəm, fikrimi çatdım. Nə deyirdim axırınızı və harada qalmışdım? Hə, o ditdili peşman eləyirdi. Hə, ditdili peşman edib qayıb girirdi içəri. Ditdillərdən çox mübarizə aparıram, dəhşətli dərəcədən. Eşq yaşayırıq hocə, yəni bildiyiniz eşq yaşayırıq. Və bir ditdillərdir məni əsəbləşdirən. Bir də gecə saat 2-də lazımsız informasiya paylaşan saytlar olur. Oturmuşsan gecə saat 2-də evdə ditdili bir yandan, isti bir yandan paylaşır ki, bilirdinizmi, əslində Sehirli Xalat filmində arxada olan qara çortikli uşaq əslində Melarasiya və su təsərrüfatı birliyində indi şöbə müdür işdir. Ə, nağarım, neynim? Gecə ilə gedim, pay pürüş alım, təbrik eləyim bunu. İşdir işləsin də. Yəni,
Allah köməyiniz olsun dostlar. Alqışlayırsınız. Belə ürəyim dağa dönür. Ne həqiqət? Həqiqətən. Lazımsız informasiyadır. Ola bilər sən daha yaxşı informasiya verməzsən. TikTokda videolar var ki, nəsə düzəltməyi öyrədirlər. Məsələn, o yuyucu tozunun sadə yuyucu tozu, adi yuyucu tozu, o pis ləkələri aparmayan adi yuyucu tozundan belə dipçək zat düzəldir evdə. Çox yaxşı bir şeydir. Əslində insanlardan da nəsə düzəltmək olsa yaxşı olardı. 5-6 dənə xarab adam yığıb nəsə düzəltmək olardı. Yaxşı bir dost düzəldib qoymuşsan ora. Yaxşıdır. Söz verirəm sizə ki, imkanlaşanda varlılardan danışacağım. Mən deyirdim ki, mənə dedilər ki, ha vaxt da kimi kasıbçılıqdan danışasan, dedim imkanlı olana qədər də, varlanana qədər, yəni ömrümün axırına qədər çörəkdir bu, haradan baxsan. Son olaraq sizə deyim ki, əgər problemlərinizə, problem mövzusuna gəlir, əgər problemləriniz varsa, evdə çoxlu-çoxlu dua eləyin. Məsəl üçün, mən indi gedib axşam dua eləyəcəm, kiməsə nəsə lazımsa desin, onu sizə eləyirəm yəni. Sağ olun, görüşərik. Alim Cəfər dostlar, alqışlarınızla. Bəli dostlar, bizim dəstəkçilərimiz var, onlara bir daha öz təşəkkürlərimizi bildirmək istəyirəm və daha bir etibarlı dəstəkçimiz Admedia şirkətidir və onun rəhbəri şəxsən Sabit Məmmədov öz təşəkkürümüzü bildiririk. Sabit Məmmədov özü keyfiyyətin göstəricisidir. Alqışlar zəhmət olmasa Admedia və şəxsən Sabit Məmmədovu çox sağ olsun ki, bizə ilk gündən dəstəkdir. Və dostlar, növbəti rezidentimizi çox vaxt almadan dəvət etmək istəyirəm. Qarşılayın, Emin Dalivalov gəlir, sən də fokus eləsində. Çok çektik duman, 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 duman. Senin sevgin yalan, yalan. Hep yollardayım like para. Mən artıq 6 aydır ki stand-up Bakuda çıxış eləyirəm. Amma atam bir dəfə də olsun çıxışıma baxmayıb. Və mən çox xoşbəxtəm ki baxmayıb. Çünki atam mənə tez-tez WhatsApp-da zarafatlar atır. Və hər dəfə zarafat atanda altından yazır ki, Emil, bunu stand-up'da danış, partladarsan. Mən amma bir dəfə də olsun danışmamışam. Çünki bir abrə olmaq istəmirəm. Mən Gürcüstanlıyam, atam isə maşın alverçisidir. Artıq mənə evləndirmək istəyir. Bu yaxınlarda evdəkilər elçiliyə getdilər. Necəsə oldu, qızın atası razılıq verdi. Dedi, şirin çay gəlsin. Atam isə dedi, aqsaqqal, bir dəqiqə deyəm, tələsmə. Qoy biz gedək, bir az da axtaraq, baxaq. Əgər sərf eləyən qız tapmasa, gəlib sən qız bağlar. Mən İqtisad Universitetində oxumuşam və bizim universitet üstünlüyü cavan kadrlara verirdi, əsasən də müəllimlərə. Bir dəfə tarix müəllimdən soruşdum ki, bəs sovet vaxtı necə olub? Sən demə, müəllimin özü 95-ci ildən anadan olmuşdu. Dedi, çox çətin. Çox çətin semestr sənə gözləyir, Emil, bərk ol. Mən yaxın dostum var, spirtli içki ilə arası yoxdur. Amma mən yeyib içənəm, yeyib içməyi çox sevirəm. Nə qədər dostuma desəm ki, gəl gedək vuraq, gəlmir, ancaq ad günlərdə ya yeni ildə içir. Bilirsiniz, oğlana hansı halda içmək olar? Əgər sevgilisi ilə ayrılıbsa. Bir dəfə dostumdan yalandan dedim ki, sevgilimlə ayrıldım. Dedi, çox pis, gəl gedək vuraq, biraz özvə gəl. Elə biləsiniz ki, mən o gündən hər gün kimdənsə ayrılıram. Əslində, mənim sevgilim var. Məndən 10 yaş böyüdü. O deyil. Məndən 10 yaş böyüdü. Mənim 28 yaşım var. Sevgilim isə xahiş elədi, 10 yaşını deməyim. Əslində, özümüzdən böyük sevgilimiz varsa, bunun müsbət cəhəti var. Misal üçün, mənim sevgilim mənə heç vaxt deyə bilməz ki, Emir, mən cavanlığımı sənə həsr eləmişəm. Çünki mən bilirəm o öz cavanlığını ara həsr eləyib. Çox çətin gəlir mənə onunla görüşmək.
Hər gün məndən nəyinsə tarixini soruşur. İlk görüşümüz, ilk öpüşümüz, ilk davamız, ilk kinomuz. Ona görə yox ki, o kaprizin adamdır. Sadəcə olaraq yaşlı adamdır, yaddaşı zəifliyir. Nə də olsa məni çox sevir. Misal üçün bu yaxınlarda Türkiyə getdi istirahat eləməyə. Bizi apardılar paraşütdən tullanmağa. Nəysə getdi, vertolyota minmək istəyəndə dedi ki, Emil, bəs sən gəlmə, sən qal, mən onsuz da yaşadığımı yaşamışam. Dostlarımın sevgililəri kofe sevəndilər, mənim sevgilim hələ də çayda qalıb. Çay sevəndir. Bir dəfə kafedə oturub çay içirik, bəs gördü ki, masada gənd var. Götürdü gəndi, baxdı gəndə, sonra mənə baxdı. Dedim, nə olub? Deyir, Sovetin gəndi başqaydı da. Altı ildir görüşürük və təzə-təzə görüşəndə məndən bir dəfə xahiş elədi ki, uşağını məktəbdən götürüm. Dedim ki, bəs problem yoxdur, neçənci simendi? Dedi, birinci. Dedim, bəs alınmaz. Deyir, niyə? Dedim, bəs özüm ikinci simenəm. Məktəbə gecişərəm birdən. Və sonda, sevgilim bu yaxınlarda depressiyaya düşdü. Heç kimdən danışmırdı, evdən bayra çıxmırdı, nastroyeniyası yox idi. Yazdırdım bunu bir tanış psixologun yanına. Bütün kursların pulunu ödədim, dərmanlarını aldım. Və 3 seansdan sonra gəlib mənə deyir ki, Emil, bəs psixolog məsləhət gördü ki, biz ayrılaq. Ona görə demək istəyirəm ki, bəzi psixoloqların çörəyi dizi üstündədir. Çox sağ olun, təşəkkür edirəm. Çox çəkdik duman. Çox çəkdik duman. Demin canım ama alkışlarınızla dostlar. Duman. Senin sevgin yalan. Hep yollardayım like para. Çox çəkdik yorgun. Bəli dostlar, mənim sizə xüsusi təşəkkürlərim olacaq. Bax, bu şəraiti biz üçün yaratdığına görə bir hol və onun rəhbərliyinə gürültü alqışlarımızı bildirə zəhmət olunsa, çox sağ olsunlar ki, bu şəraiti biz üçün yaradıblar. Sağ olsunlar. Və dostlar, növbəti rezidentimizi istəyirəm. Yaxşı-yaxşı alqışlayasınız. Qarşılayın, əməkdar stand-upper Səməndər Rızayev! Axşamın xeyir olsun. Demə bir dənə dostum var. Bilirsiniz kimi oxşayır? Kapilka bilirsiniz nədir? Kapilka pul belə atır su içinə. Sındırmamış pulu çıxarda bilmirsən də. Bax, dostum da elədir. Pulu versən, sındırmamış, dağıtmamış pulu adama qaytarmır da. Özür istəyirəm. Bir dənə də dostum var. Mən ümumiyyətlə xoşlayıram dostlarımı nəyəsə oxşatmağa. Çox belə yiyib içən dostumdur. Həmişə də içib pis günə düşür də. Bilirsiniz kimi oxşayır? Yəqin hamımız onu görmüşsünüz də. Evdə xadilnik açırsan, o sıxılmış bir dənə mayonez yanırıq belə. Fatoçla onu oxşayır da mənim dostum. Axşamınız xeyir olsun. Mən Fotoq. O gün məhəllədə marketdən dostumla çıxıram. Bir dənə nənəyə çiğnim deydi. Bilə-bilə olmadı da, suçayın oldu. Üzül istəmək, usbet eləmədim də, getdik. Dostum deyir ki, axı, mənim o kimdir, bəs çiğin atdığın, deyirəm, o bilə-bilə eləmədim. Deyir, o bir sən kimdir? Deyirəm, kimdir? Deyir, ekstra sens. Deyirəm, nə olsun? Deyir, o indi sənə bir dənə cadu eləyəcək. Praklinat eləyəcək də sənə, deyir, vəsə. Deyirəm, ha, brad, o boş-boş şeylərdir, mən elə şeylərə inanmıram. Nəysə, bu ilə başım sağollaşdıq. Gəldim evə, qalxdım, əynim, başımı dəyişdim, çıxdım balkona, bir dənə siqit. Gördüm, o nəsə özümü bir təhiz istəyirəm də. Nəsə səslər eşidirəm də, belə. Kill yourself. Jump right now. Jump right now. Kill yourself. O, təsdiqdən mən də ingilisində heç nə başa düşmürəm də. Bir də belə şey var da, yəqin hamımız bunu, indi bəzi adamlarda var da, işarələrə inanırıq da, güyədə işarə. Küçə ilə gəlirsən, kimsə orada deyir, yaxşı olacaq, özlə götürsən ki, yaxşı olacaq hər şey. Mənə aid idi o söz. Arada oraya gəlirsən, deyansan yolun qırağında, uzaqdan bir dənə maşın gəlir, polunu xodumuz qalab, gəlib sənin yanından keçəndə, ver mənə,
Ay, yani bu ne işareydi da la? Ver mene. Neyi? Kime? Dünen krediti verdim, kredit de öyle da Murat, neydiyse. Sonra bugün mahalleye çıkmışam. Görürüm bir tane pişi diyen bu arada. Ben de taksi gözlüyorum. Gördüm komşu blokun kabağında diyen. Gayetti ki, Metişke. Metişke diyen kim pişi terpendi yanına. Tık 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 geldi bu yanına. Özüm özüm böyle baka baka bindim taksiye gittim. Ki, ne ağırlı pişiydi o. Şimdi hiç böyle adam tapmak olmur da böyle ağırlı diyesen gel dur gelsin. Neyse akşam kaydıram işte. Küsano tarafından pişkom geldim. Görüyorum hemin pişi. Ağız bunun patlayıp. Dalaşır da yavrum kimdense. Pis cünnet de böyle. Dedim ha yazık da konuşudur. Götürdüm pişiyi aparım. Neyse götürdüm pişiyi kuzağımda getirdim. Kapını açtı. Salam beye kim diyorum. Salam konuşu bes. Pişiyin de. Deyip ben pişiyim de öyle ki. Dedim necə abi səhər diyamışdın deysən. Metişke bura sıraz geldi. Deyip ama bomba fikir verdin. Ama ben arvadımı çağırdım da bloktan. Bir tane kohumumuz var, gelin onun hakkında danışayım. Adını demeyeceğim, bütün kohumumuz, akrabamız bilmesin kimi diyeceğim. Uy paketti da bu adam konkret. Yani bildiğimiz uy paket. Doğrudan indi, bana danışacağım başa çizeceğiz niye göre. Demek bu işlemir, avaradır. Pul kazanmır, hepsini edemir. Buna da diyende ki, işte, işlemek lazımdır. İşte bu diyor, ne işleyeyim, ne işleyeyim. Diyor, ne istiyorsan bir şey tap, sen düzeldi. Diyor, taksi. Taksi dedi, pul buraya taksi dedi. Deyip, dəqiq, deyip, hə, mən bir tane maşın veririm, mən pul kazanacağım. Deyip, okey, buna bir tane 0-11 al verə bilər ki, hələlik başvuru qat. Neyse, şəhər bu maşınla işe çıxanda, buna 5 manat da verə bilər ki, gələ, birinci zaxotsun benzin, klient tutarsan, benzinli vurarsan. Uy paket ki, uy paket, gelib durub, bir tane nənə yaxınlaşıb, maşın qapısını açıb. Deyip, ay, salam, ay baba, bəs, aeroporta məni etsə apararsan. Deyip, ay, nənə, sən 15 manata. Nene de narazı olup kapını çırpıp, kapı çırpılan gibi bu kod deyip maşını fşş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 ş
de dengle gülüyor oynar zaten. Çıkıp da. Boş başından gelir. Gel bu aeroporta çatı çatı vereyim de. Gel böyle çatı çatı. Ha nene, nene, nene onu oğlum. Nene yoktu da başa düştünüz. Çok sağ olun, muhteşem tamaşa. Sus, sağ olun. Sus. Semender Rıza'yı dostlar, alkışlarınızla. Dostlar, bugünkü konserde evinizde olduysa bir de alkışlayın zahmet olmasa. Çok sağ olun. Her birinize teşekkür ederim ve tabii ki en büyük teşekkürler siz tamaşaçılardaki bugün gelip burada izlediniz. Ve dostlar, bu haftalık bu kadar. Gel hafta görüşürüz. Sağ olun dostlar.